Salam əziz izləyicilərim, Ləziz Süfrə kanalına yenidən xoş gəlmişsiniz. Bugün mən istəyirəm ki, hər kəsə məlum olan toyuq sousu bişirim. Bunun üçün bizə lazım olan ərzaqlar. Toyuq, kartoşka, soğan, 3 diş sarımsaq, yayda bağladığım pomidor soku və eləcə də keşniş və şüyüddən istifadə edəcəm. İlk əvvəl toyuğun dərisini çıxardıram. Toyuğu mən indi parçaları böləcəm. Artıq qazanda suyumuz qaynır. Toyuğu əlavə edə bilərik. Amma sual verərsiniz ki, nə üçün siz suyu qaynadırsınız da isti suyu əlavə edirsiniz? Axı bəziləri soyuq suyu əlavə edir. Soyuq suya heç vaxt ət əlavə eləmirəm, qoymuram. Nəyə görə? Soyuq suya salan kimi əti o dəqiqə başlayır onun qanı çıxmağa. Mən xoşlamıram bunu. Hər zaman belə pişirmişəm. Mənim nənəm də belə pişirirdi, anam da belə pişirir. Mənim fikrimcə, ət əgər qanını suya bıraxdısa, nə bilim, o mənim heç vaxt xoşuma gəlmir. Buna görə mən həmişə əti isti suya salıram. Həmin vaxtda ət özünü başlayır yığışdırmağa. Nə qanı olur, nə bir şey. Ancaq onun köpüyünü yoğursunuz, ondan sonra tərtəmiz, xorevizi pişirə bilərsiniz. Qazana tez-tez nəzarət edirik. Baxıram ki, köpüyü əmələ gəlib, köpüyünü indi mən yığmalıyam. Artıq toyuqlar yarım pişmiş formaya düşüb. Göründüyü kimi çox yaxşı pişiblər. Bir baş soğanı doğrayıram. İndi mən kartoşkaları böləcəm. Kartoşkada istəyirəm fasonunu bölüm. Hər zaman istəyirəm ki, xorey çox maraqlı çıxsın. Keşniş və şüyüdü xırda-xırda doğrayıram. Tavaya kərə yağı əlavə eləyirəm. Və üzərini doğradığım soğan və sarımsağı əlavə eləyirəm. Bişirdiyimiz ətləri qovrulmuş soğanın içinə qoyuruq. Soğanla bir yerdə qovrulsun. Ətin üzərinə biraz narın qara istiot əlavə edəcəm. Bir çay qaşığı da indi baxacağım sarı kök. Kartoşkaları əlavə edirəm üstünə. Artıq kartoşka ilə toyuğumun soğanın içərisində yaxşı qovrulub. İndi pomidor sokunu, doğramış pomidoru əlavə edirəm üstünə. Üç dəqiqədə pomidor sokunda, doğranmış pomidorun içində qorulsun, sonra əlavə edəcəm suyun içərisinə. Hazırladıqlarımızı qazana əlavə edirəm. Geniş bir qazana. Və üzərinə bişirdiyim toyuq suyunu əlavə edirəm. Yəni, suyunu nə qədə istəyirsinizsə, o qədə əlavə edin. Elə adam var ki, sosun suyunu çox xoş deyir. Eləsi var, az xoş deyir. Mən orta, nə az, nə çox. Orta. Əlavə edəcəm, qoyacam bişməyə. Suyu elə əlavə edirəm ki, üstünə çıxana qədər.
və duzunu əlavə eləyirəm. Bir xörək qaşığı. Dadına baxın, şit olsa yenə əlavə eləyərsiniz. Qapağını qoyuram və qoyuram bişsin. Qazana nəzarət eləyirəm. Əgər kartoşka pişibsə, deməli xörəyimiz hazırdır. Gördüyünüz kimi kartoşka yaxşı pişib. Xörəyi çəkib süfrəyə verə bilərik. Peçin altını söndürürəm. Xörəyi çəkib süfrəyə verdim. Kimin ürəyi istəyir? Bax, belə yesin. Kimi nanə ilə xoşlayır? Bax, üzərinə bir balaca nanə əlavə eləyirəm. Doğradığım göyərtidən də qoymuşam. İstəyirsiniz doğrayın, elə doğranmış göyərtini qazana əlavə eləyin. İstəyirsiniz də nimçəyə əlavə eləyin. Bax belə, bugünkü əl işimdə özümə məxsus olaraq toyuq sousu oldu. Əgər bəyəndinizsə, əzizlərim mənim, like verin. Abunə olmanızı gözləyirəm. Sağ olun, sağlıqla qalın. Yeni videolarda görüşənə qədər.